Bizler etraf unutulmayacak. Onlar için, vatan için, millet için, bayrak için gözlerini bir an bile kırpmadan canlarını feda verdiler. Deyirəm salam göndərək buradan o kəslərə ki, torpaqları bizə qaytardılar, amma özləri qayıtmadılar. Salam olsun sizlərə, ey şəhidlər. Şərəfi vicdanı olan insan şəhidi əlbəttə ki unutmaz. Şəhidin bizə ehtiyacı yoxdur. Qardaşlar, valla şəhidin bizə ehtiyacı yoxdur. Şəhid öz dərcahındadır, öz məqamındadır. Allah Quranda buyurur ki, onları ölü deməyin. Bən də, sən kimsən ki onu ölü deyəsən? O şəhiddir, öz məqamındadır, öz dərcahındadır. Sən vətənin köksündəki bir zirvəsən. Ey şəhidim. Bitməyən cümlələrin sonundakı bir vəsən. Ey şəhidim. Torpağın altında yatan ölümsüz bir cansan sən. İnsanların dilindən düşməyən igid qəhrəmansan sən. Sən ananın üzündəki əbədi göz yaşısan, bağrındakı daşısan, gözlərinin qarasısan, sağalmaz yarasısan, boğazında düyünlənən qəhərisən, açılmayan səhərisən, yarım qalan arzususan, üzündəki qırışısan, saçlarına düşən dənsən, hər şey sənsən. Ey şəhidim. Amma bil ki, sən ananın qürurusan. Başını dik tutmaq üçün, düşmənə od qoymaq üçün yaşadığı fəxir hissisən, fərəhisən. Sən hər kəsin vətənisən. Mənim də əzizimsən. Əvvəllər tanımadığım, indi adını eşitşək hönkürtü ilə ağladığım doğmamsan. Mən səninlə fərəh duyan, duyğulanan, qürurlanan, uğrunda canından keçdiyin həm vətəninəm. Sən ölkənin şərəfisən, anaların balasısan, balaların atasısan. Sən hər kəsin can parçası. Vətən deyib içimizdə böyütdüyümüz sevgisən. Hər tərəfdə dalğalanan, Cəbrayla, Füzuliyə, Qubadlıya, Zəngilana, Kəlbəcərə, Şuşaya sancılan, qanınla qırmızıya boyadığın bayrağımın azadlıq rəmzisən.